Железо, шесть, женский. Niyə? Bu sözləri железо, шесть, женский deyə tələffüz edirlər. Rus fonetikasının qanunlarına uyğun olaraq Y hərfi ondan öncə gələn samiti yumuşaldır. Və bunu nəzərdə tutaraq mənim də tələbələrim bəzən bu səhvi edir. Amma bunu yadda saxlamaq lazımdır ki, J-dır, Ş-dır bu hərflər heç vaxt incələşmir. Onlardan sonra I də gəlsə, Y də gəlsə, Y də gəlsə, Ya hərfi də gəlsə, hətta yumuşaq işarəti belə gəlsə, bu hərflər ancaq sərt oxunur. Шиповник, ежевика, женский. Уже движение. Rus fonetikasına aid daha ətraflı səhifə başlığındakı keçiddən əldə edə bilərsiniz.